Vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Lider TV-də Retro Lounge verilişi efirdədir. Bu dəfə biz Azərbaycan estrada musiqisinə olduqca yadda qalan melodik kompozisiyalar bəxş etmiş və bir çox kinofilmlərimizə yazdığı musiqisi ilə seçilən Emin Sabitoğlunun həyat və yaradıcılığına nəzər yetirəcəyik. İstərdim, ilk mahnı olaraq onun bəstələdiyi Gilavar mahnısına qulaq asaq. Gilavar mahnısını biz adətən Mirzə Babayevin ifasında dinləməyə alışmışıq, amma bu dəfə fərqli və maraqlı versiyanı sizə mən təqdim edəcəm. Bu ifaçını çoxlarınız bəlkə də tanımırsınız, onun adı İdris Mehdiyevdir. Vaxtı ilə öz bariton, məxməri bariton təmbri ilə və ifa manierası ilə seçilən İdris Mehdiyev Gilavar mahnısını bax belə oxuyub. Kəsib kəsib dərələri, düzləri nə durmusa, dincəlmisə Gilavar. Vətənimi bu mehriban qoynuna xoş gəlmisə. Fəsil fəsil dəyişdikcə havalar, gönlümüzdə nəğmə desin ilk bahar. Səndə qoşun bu nəğməni səsinə, ay Gilavar, ay Gilavar. Səndə qoşun bu nəğməni səsinə, ay Gilavar, ay Gilavar. Ərdən xəyal bir qanatlı quş olur, əzin coşun nəğmələrə qoşulur. Yüz möhnəti bir sevinçlə əridər, insan ömrü xoş olur. Fəsil fəsil dəyişdikcə havalar, bu nəğməni səsinə, ay Gilavar, ay Gilavar. Səndə qoşun bu nəğməni səsinə, ay Gilavar, ay Gilavar. Fəsil dəyişdikcə havalar, gönlümüzdə nəğmə desin ilk bahar. Səndə qoşun bu nəğməni səsinə, ay Gilavar, ay Gilavar. Səndə qoşun bu nəğməni səsinə, ay Gilavar, ay Gilavar, ay Gilavar, ay Gilavar.
Müğənni Azər Zeynalovun ifasında Emin Sabitoğlu'nun bəstələdiyi iki mahnı məşhurdur. Onlardan biri Gəncədən gəlirəm mahnısıdır ki, hansı ki orada əsl aşıq abu havası var. Ümumilikdə götürəndə Emin Sabitoğlu'nun bəstələdiyi mahnılar stilistika və abu havası ilə seçilirlər. Məsələn, tutaq ki, Gəncədən gəlirəm aşıq mahnısıdırsa, Esmira mahnısı, İnsaf da yaxşı şeydir mahnısı 6-8'li ritmindədir. Və yaxud götürək digər lirik kompozisiyalarını, tutaq ki, Bir Axşam Taksidən, Ala Gözlü mahnısı tamam başqa istiqamətdədir. Burada insanı düşündürən, bir də melankolik duyğular da var. İndi biz Şükriyə mahnısına qulaq asacağıq. Mənə nə gəlir ki, lirizm ilə seçilən bu kompozisiya Emin Sabitoğlu'nun bəstələdiyi, yazdığı ən yadda qalan gözəl mahnılardan biridir ki, Azər Zeynalovun ifasında həqiqətən də bu şedevral alınıb. Xatırladım ki, bu mahnının sözləri Əhməd Cavada aiddir. Əhməd Cavad, repressiya qurbanı olan bizim bu şairimiz, bu mahnının sözlərini öz həyat yoldaşı, sevdiyi xanım Şükriyəyə həsr edib. Gənclik bağından Bir gülü çiçəyi Dərmərəm sənsiz Kamaldım ömrümün Oğlan çağından Bir bağa bahçaya Gülsəm dərmişəm gənclik bağından Bir gülü çiçəyi dərmərəm sənsiz Kamaldım ömrümün oğlan çağından Bir bağa bahçaya Dadlı hülya Yaşaya bilmərəm Bir kərəm sənsiz Şükriyə taliyim Şükür Xudaya Gördüyüm doğru mu Yoxsa bir rüya Dolu Bu dadlı xülya Yaşaya bilmərəm Bir kərəm sənsiz Gəzərəm eldən elə mən Bataram, çıxaram seldən selə mən Düşərəm ağza dildən dilə mən Yaşaya bilmərəm bir kərə sənsiz Səninlə gəzərəm Eldən elə mən Bataram, çıxaram Seldən selə mən Düşərəm ağza
dilden dilemeyen yaşayabilmerem bir kerem sensiz. Şükrüye talim şükür Hudaya, gördüğüm doğru mu yoksa bir rüya? Dolu büreğime bu tatlı hülya, yaşayabilmerem bir kerem sensiz. Şükriye talim şükür Hudaya, gördüğün doğru mu yoksa bir rüya? Dolu büreğime bu tadlı hülya, yaşayabilmerem bir kerem. Emin Sabitoğlu İstanbul'da yaşadığı son illerde doğma Bakısı için çok darıxırdı. Ve bakmayarak ki dostlar onunla tez-tez əlaqə saxlayırdı. Mesela onun hem sənət dostları, hem yaxın dostları olan Anar, yazıcı Anar, Rasim Ocaqov rejissorumuz ve görkəmli Vagif Səmədoğlu ile ona çok yaxın dostuydular. Orada yaşayan tələbələri, dostları da ona her zaman sevgiyle, qayğıyla yanaşırlar. Ama buna bakmayarak o Bakısı için çok darıxırdı. Təsəvvür edin ki, İstanbul'da onun kaldığı evde xüsusi bir otağı var idi ve bildiğime göre o sırf Bakı'dan olan eşyaları yığmıştı. Bakı ile asosiasiya olunan ne var idisi, hamısı həmin otaqdaydı. Otağın adı da Bakı adlanırdı ve hatta orada bir saat var idi. Saat məhz Bakı vaxtı ile işleyirdi. 2000-ci ilə qədər orada yaşayır Emin Sabitoğlu İstanbul'da. Ve artık müqaviləsi bitməliydi işle əlaqədar, Bakı'ya dönməliydi. Ama ölüm onu qabaqlayır. Bakı'ya həsr etdiyi ən parlaq kompozisiyalardan biri Bakı Sabahın Xeyir mahnısıdır. Gəlin qulaq asaq. Kaydı hoş güzerde, güneş kalkır hazerde, sevgili geçen yerde, bütün şehir yeri. Kaydı hoş güzerde, güneş kalkır hazerde, sevgili geçen yerde, bütün şehir yeri. Bakı sabahın xeyir, Bakı sabahın xeyir, Bakı sabahın xeyir, Bakı sabahın xeyir. Örüklərin qaradır, qarşıların ay paradır, o bir aləm yaradır, amma ürəkdən deyil. Örüklərin qaradır, qarşıların ay paradır, o bir aləm yaradır, amma ürəkdən deyil. Sabahın xeyir, Bakı sabahın xeyir, Bakı sabahın xeyir, Bakı sabahın xeyir.
xumarlanır gül ləpələr. Üzür nəğməli şəhər, sevgilim səhər səhər, zər şəfəkdən don geyir. Xumarlanır gül ləpələr, üzür nəğməli şəhər, sevgilim səhər səhər, zər şəfəkdən don geyir. Bakı sabahın xeyir, Bakı sabahın xeyir, Bakı sabahın xeyir, Bakı sabahın xeyir. Türklərin qaradır, qarşıların ay paradır, o bir aləm yaradır, amma ürəkdən deyir. Amma ürəkdən deyir, Bakı sabahın xeyir, Bakı sabahın xeyir, Bakı sabahın xeyir. Retro Lounge verilişində həmişə hər hansı bir musiqiçinin musiqi həyatı haqqında danışarkən onun pedaqoq olmasına da mən toxunuram. Çünki hər bir yaxşı, effektli musiqiçi heç də həmişə yaxşı pedaqoq ola bilmir. Amma Emin Sabitoğlu həm də peşəkar pedaqoq idi. 1994-cü ildən 2000-ci ilə qədər o İstanbulda İstanbul Texniki Universitetinin Türk Xalq Musiqisi şöbəsində dərs deyir və bir neçə maraqlı istedadlı tələbələri ilə yadda qalır. Özü isə hələ vaxtı ilə Qara Qarayım sinifində Azərbaycan Dövlət Konservatoriyasında bəstəkarlıqda təhsil alıb. Sonra isə 2 il sonra o Çaykovski adına Moskva Dövlət Konservatoriyasına imtihan verir və özü də uğurla imtihan verir. Bu 60-cı illərə təsadüf edirdi və 60-cı illərdə simfoni yazaraq o simfoniyadan əla 5 qiymət almaq hər adamın işi deyil. Sonra isə Emin Sabitoğlu özü dərs deməyə başlayır və adi müəllimlikdən düz professorluğa qədər yüksəlir. O həm yaxşı musiqiçi idi, həm də yaxşı pedaqoq idi. İndi dinləyəcəyimiz kompozisiyada isə mən hər zaman o mahnıya qulaşdıqca mahnının meloziyası ilə sözlərin necə vəhdət təşkil etdiyindən böyük həzz alıram. Gözlərim hər axşam axtarır səni. Ürəyim yollardan qayıtmır evə. Sənsiz dalğalarda tanımır məni. Neyləyim ürəyim heç yatmır evə. Payız gəldi, quşdu getdi quşlar. Sən də getdin, bax yağdı yağışlar. Payız gəldi, quşdu getdi quşlar. Sən də getdin, bax yağdı yağışlar. Payız gəldi, qərib oldu dəniz. Bu dənizin gözü yaşlı sənsiz. Bu dənizin gözü yaşlı sənsiz. Küçələr döngələr izindən qalır. Yarpaq pıçıltısı sənin səsindir. İşıqlar zil qara gözündən qalır. Bu şirin xatirə mənim bəsimdir. Payız gəldi, quşdu getdi quşlar. Sən də getdin, bax yağdı yağışlar. Payız gəldi, quşdu getdi quşlar. Sən də getdin, bax yağdı yağışlar. Payız gəldi, qərib oldu dəniz. Bu dənizin gözü yaşlı sənsiz. Bu dənizin gözü yaşlı sənsiz. Özümü aldadıb hər axşam səhər. Elə bu havanı hey çalıram mən. Vallah səndən ötürü çox darıxmışam. Başqa nə gəlir ki axı əlimdən. Payız gəldi, quşdu getdi quşlar. Sən də getdin, bax yağdı yağışlar. Payız gəldi, quşdu getdi quşlar. Sən də getdin, bax yağdı yağışlar. Payız gəldi, qərib oldu dəniz. Bu dənizin gözü yaşlı sənsiz.
bu da necim gözü yaşlı sensiz. Dostlarım bilirler neler çekirem. Her akşam könlümü alırlar benim. Her defa kapımı döyen zaman ben. Dostlarım hemdemim olurlar beni. Payız geldi, kuşlu gitti kuşlar. Sen de gittin, bak yağdı yağışlar. Payız geldi, kuşlu gitti kuşlar. Sen de gittin, bak yağdı yağışlar. Payız geldi, garip oldu deniz. Bu denizin gözü yaşlı sensiz. Bu denizin gözü yaşlı sensiz. Sen de gittin, bak yağdı yağışlar. Payız geldi, uçtu gitti kuşlar. Sen de gittin, bak yağdı yağışlar. Payız geldi, garip oldu deniz. Bu denizin gözü yaşlı sensiz. Bu denizin gözü yaşlı sensiz. Emin Sabitoğlu'nun bestelediği birçok manları retro estradamızın en tanınmış müğənləri ifade edilir. Elə müasir dövrümüzdə də birçok estrada musiqiçiləri və müğənlərimiz həmin manlara müraciət etməkdədirlər. Həmişə Rəşid Beybudovun ifa etdiyi manları araşdırarkən və onları analiz edərkən görürdüm ki, Tofiq Quliyevin manları var, birçok bestekarlarımızın bestelediği manları o ifa edib, amma Emin Sabitoğlu'nun manlarına rast gəlmədi. Və bəlkə də ifa edibsə də çox az ifa edib və təcrübələnirəm ki, nəyə görə Emin Sabitoğlu kimi melodist bəstəkarın yazdığı mahnılardan o az faydalanıb və onlara az müraciət edib. Amma Mirzə Babayevin, məsələn, repertuarında olan əksər mahnıların müəllifi Emin Sabitoğludur. Eləcə də götürək Qaya qrupu. Azərbaycanımıza həsr olan bir mahnı var, Can, Can, Can Azərbaycan. Bir vaxtlar bu mahnı sevərək ifa olunurdu, onu Qaya qrupu çox yaxşı ifa etmişdi. Və yaxud Qaya qrupunun ifasında ən yadda qalan mahnılardan biri, Bərkə, Bərkə, Bərkə də. Bax, bu mahnını Emin Sabitoğlu yazıb və Qaya qrupunun repertuarında ən sevilən kompozisiya olaraq bugün də aktualdır. Və bu mahnıya dəfələrlə qulaq asırsan, görürsən ki, yorulmursan. Və fikrimcə, mahnının uğru ondan ibarət ki, o mahnıya bir dəfə yox, ard-arda dayanmadan bir neçə dəfə qulaq asırsansa və sən ondan yorulmursansa, demək bu mahnıda nəsə var və həmin nəsə yüksək peşəkarlıqdan xəbər verir. Aparır məni bax, aparır çölüldən, əlindən qoparır. Aparır məni bax, aparır çölündən, əlindən qoparır. Ayana gözlərim qapanır, gələrəm bulutlar keçəndə. Ayana gözlərim qapanır, gələrəm bulutlar keçəndə. Bəlkə, bəlkə, bəlkə də, bəlkə, bəlkə də. Bəlkə, bəlkə, bəlkə də, bəlkə, bəlkə, bəlkə də. Gələrəm bu yaya, gələrəm, yay ötse payızda gələrəm. Gələrəm bu yaya, gələrəm, yay ötse payızda gələrəm. Nigaran qalmışsam bilirəm, gələrəm qaranquş gələndə.
nigaran kalmışsan bilirəm. Gələrəm qaranquş gələndə, bəlkə, bəlkə, bəlkə də, bəlkə, bəlkə də. Bəlkə, bəlkə, bəlkə də, bəlkə, bəlkə, bəlkə də. Hər bir bəstəkarı ilhamlandıran bir məqam var. Adətən bu sevgidir. Məhz sevgi sayəsində onlar müəyyən stimul alırlar, emosiya alırlar və nəticədə maraqlı kompozisiyalar, mahnılar, melodiyalar yazırlar. Bu bəstəkar üçün çox vacibdir. Eyni sözləri mən Emin Sabitoğlu'ya da deyə bilərəm. Çünki Emin Sabitoğlu həyatının yaşlı vaxtlarında gənc müğənni Xədicə Abbasovaya vurulur və onunla evlənir. Ömrünün sonuna qədər onlar birlikdə olurlar, İstanbulda yaşayırlar. Baxmayaraq ki, Emin Sabitoğlu'nun artıq ailəsi də var idi. Onun artıq boya başa çatmış, indi də musiqi şünaslıq fəaliyyəti ilə məşğul olan Ceyran adlı qızı da var idi. Amma o sevgisindən dönmür. Xədicəni axıra qədər sevir. Xədicə Abbasova Emin Sabitoğlu həyatı tərk edəndən sonra oxumur, musiqi ilə məşğul olmur və müsahibələrin birində də demişdi ki, Emin öləndən sonra ürəyim oxumaq istəmir. Hal-hazırda o İstanbulda biznes fəaliyyəti ilə məşğuldur və nə vaxtsa Bakıya dönüb yenidən musiqi ilə məşğul olmaq ehtimalının olduğunu arada bir müsahibələrində bildirir. İstərdim, bax, bu sevgidən, bu məhəbbətdən doğan bir mahnıya qulaqsaq. Emin Sabitoğlu'nun həyat yoldaşı Xədicə Abbasova üçün yazdığı Qatar mahnısı. Dur, dur, hara tələsin qatar. Dur, dur, kaş ki uzamaydı bu yollar. Bu yollar, bu yollar, ümit dolu bu yollar. Apar bizi, eşkimizi uzaklara. Gün keçər, ömürdən düşər, qara saçlara dən düşər. Amandı tələsmən qatar, bu qırılmaz vüsal ilə qanad açıb uçma bilə. Amandı tələsmən qatar. Tələsmə qatar.
esir qatar. Duk, duk, ara tələsir qatar. Duk, duk, hara, hara tələsir qatar. Emin Sabitoğlu 600-dən çox mahnının müəllifi idi. Və o həmişə çalışırdı ki, mahnılarındakı melodiyalar təkrarlanmasın. Bu, onun üçün prinsipial məsələ idi. Və yanında olan dostlarından və yaxud musiqiçi həmkarlarından həmişə məsləhətləşirdi. Baxın, görün, bu, o mahnıya bənzəmirmi? Və onda qeyd edeyim ki, Emin Sabitoğlunun özünə məxsus dəstək xətti var idi və hər hansı bir xüsusən də lirik mahnılarında hiss olunur ki, tutaq ki, sezmək mümkündür ki, bu Emin Sabitoğlu yanaşmasıdır. Onun bir növ nəfəsi var burada. 40-a yaxın filmə musiqi bəstələmişdi. Onlar arasında ən tanınmış filmlərin adını çəkmək olar. Məsələn, Bizim Cəbir Müəllim, Bəyin Oğurlanması, Dədə Qorqud, Ad Günü, Həm Ziyarət, Həm Ticarət, Gün Keçdi. Bu filmlər həmişəlik bizim film tariximizdə qalıb. Və onun film musiqisi ayrıca bir mövzudur, ona aid mütləq və mütləq bir veriliş təqdim edəcəyik. 9 musiqili komediyanın, operettanın da həmçinin musiqisini o yazıb. Məsələn, 1973-cü ildən bugünə qədər həvəssə baxıb izlədiyimiz həm aktyor oyunu ilə, eyni zamanda musiqisi ilə seçilən Hicran tamaşası. Emin Sabitoğlu'nun bəstələdiyi daha bir mahnıya gəlin qulaq asaq. Bu dəfə Ağçiçəyi mahnısı ilə Şövkət Ələkbərova. Dərdikdən yaxçıcək Dəyaz-dəyaz baraqlara Dərdikdən yaxçıcək Birdən-birə ağələrdən Özələşdin ağçıcək Ağələrdən elə bil ki Ağələşdin ağçıcək Çiçək, çiçək Çiçəy, çiçəy, ah çiçəyim Ömrümə bəzək, ah çiçəyim Ağ çiçək,
çiçek, ah çiçeğim. Ömrüme bezek, ah çiçeğim. Çiçek, çiçek, ah çiçeğim. Ömrüme bezek, ah çiçeğim. Çiçek, çiçek, ah çiçeğim. Ömrüme bezek, ah çiçeğim. Çiçek, çiçek, ah çiçeğim. Ömrüme bezek, ah çiçeğim. Emin Sabitoğlu'nun bestelediği en meşhur mahnıların ifaçısı Mirzə Babayev idi. Məsələn, Gün Keçdi filmindən olan mahnı, Gilavar mahnısı, Bəyin Oğurlanmasından olan Toy mahnısı və yaxud meşhur Kəpənək mahnısını Mirzə Babayev ifa edib. Onlar həm də çox yaxın dost olublar, aralarında da güclü zarafat olub. Yeni il ərəfəsində Emin Sabitoğlu'nun hələ uşaq olan qızı Ceyran yol kəsdirir, təbii küknar ağacını tələb edir bir növ və Mirzə Babayev Emin Sabitoğlu'nun bu qızını sevindirmək istəyir. Günlər bir günə heç kim gözləmədiyi bir məqamda Mirzə Babayev evə küknarla təbii yolka ilə gəlir. Və hamı soruşur, Mirzə, sən bunu hardan tapmışsan? Və belə məlum olur ki, Mirzə Babayev onu bir alimin elmi işinin tərkib hissəsi olaraq botanika bağından oğurlayıb, gətirib bunlara. Daha bir maraqlı əhvalat isə bu Emin Sabitoğlu'nun Mirzə Babayevi inandırması ilə bağlı olub. Demək, bir konsert olub, ciddi bir konsert. Bu ciddi konsertdə Emin Sabitoğlu rayalda Mirzə Babayevi müşahid etməliydi və Mirzəyə deyir ki, Mirzə, sən bu mahnını oxuyarkən mikrofonu götürüb mütləq rayanın altına girməlisən və rayanın altından oxumalısın. Və necə olursa Mirzə Babayevi o inandıra bilir və ciddi şəkildə Mirzə Babayev bu mahnını ifa eləyərkən girir rayanın altına və başlayır orada ifa etməyə. Zala toplaşan tamaşaçılarsa sadəcə gözləri belərək ona baxırlar, təəccüblənir ki, Mirzə Babayev nə edir bu ümumiyyətlə. Amma əslində indi bu dəqiqə rayanın altında, üstündə və yaxud ortasında da çıxış edənlər var. Bununla tamaşaçını təəccübləndirmək qeyri-mümkündür. O dövrdə müğənnilərimiz artistizmi və eyni zamanda səsi ilə, ifa manerası ilə təəccübləndirməyə çalışırdılar. Necə ki, Gün Keçdi filmindən olan məşhur soundtrackdəki kimi Mirzə Babayev həm obrazı ilə, həm səsi ilə, həm də ki, Emin Sabitoğlu'nun melodiyası ilə Düşürsən Yadıma mahnısını oxuyacaq. Məni səhərlər, gündüzlər unut dedi. Ulduzlu gecələrdə unut məni əbədi. Axşamlar yada salma, xatirələrə dalma. Yaxşı, yaxşı unutdum amma düşürsən yadıma, yağan da yağışla, bağışla gözəl yar, bağışla, bağışla. Unut məni payızda, baharda unut dedi. Könlündən uzaq eylə, qəmi, kədəri, dərdi. Keçən günlər yanma, həsrət oduna yanma. Yaxşı, yaxşı unutdum amma düşürsən yadıma, yağan da yağışla, bağışla gözəl yar, bağışla, bağışla. Hörmətli tamaşaçılar, bugün Retro Lounge verilişində biz bəstəkarımız Emin Sabitoğlu'nun həyat və yaradıcılığına və onun estrada fəaliyyətinə nəzər saldıq. Amma bugün biz onun bir çox tanınmış mahnılarını qulaq assaq da hələ dinləyə biləcəyimiz digər mahnıları səslənməli. Məsələn, Uzaq Yaşıla da Bağışla, Bir Axşam Taksidən, Ala Gözlüm, Dərələr, Kəpənək. O bu kimi mahnılarına biz mütləq və mütləq ayrıca bir veriliş həsr edəcəyik. Bir anlıq təsəvvür edəndə ki, Tofiq Quliyevsiz və Emin Sabitoğlusuz Azərbaycan retro estradası necə görsənərdi? Düşünürəm ki, hardasa kasadlıq və boşluq göz qabağında olardı. Odur ki, bu iki şəxsə biz minnətdar olmalıyıq ki, belə gözəl kompozisiyaları, bu mahnıları bizim üçün yazıblar və biz bugün də onları həvəslə dinləyirik.
Eyni zamanda müxtəlif musiqiçilər, müxtəlif müğənnilər müasir dövrümüzdə cover versiyalarda o mahnıları oxumaqdadırlar və yaşatmaqdadırlar. Verilişimizin sonunda müəllifin öz ifasını mən Tofiq sizə təqdim edəcəm. Nadir lent yazılarından biri. Bəstəkar ömrünün sonlarına yaxın İstanbulda yaşayırdı və Bakı üçün çox darıxırdı. Və o darıxlığı, o həsrəti çatdıra biləcək bir kompozisiya. Bakıya həsr olunan bir vals. Hələlik. Minareli İstanbul'da her gün Bakı düşer ya da könül ister bu hasrete kederli bir nerme hasrede gel koşula durmalara vatan sarı uçar uçar ders dediğim mektep yakın okuduğum mektep uzak koşuva turnalara vatan sarı uçar uçar ders dediğim mektep yakın okuduğum mektep uzak göy Bosfor'da gemi üzer ya da düşer mavi hezer talihim getirdi bura Bakı hara bura hara gel koşulak turnalara vatan sarı uçar uçar kocalığım nece yakın cavanlığım nece uzar gel koşulak turnalara vatan sarı uçar uçar kocalığın nece yakın cavanlığın nece uzak Bakı'dan gelen yuhular aylar geçtikçe yok olur günlerimin saygeder dolu yüreğime keder gel koşulak turnalara vatan sarı uçar uçar 60 yaşım ne yakın 15 yaşım nece uzar gel koşulak turnalara vatan sarı uçar uçar 60 yaşın ne yakın 15 yaşın nice uzak.